Gəlin biraz beynimizi idman elətdirək. Düşünək. Necə deyiblər? Düşünürəm, deməli varam. Nə qədər az düşünsək, bir o qədər çox paslanır beynimiz. Paslı dəmirsə, bilirsiniz, tez sürüyür. Bütün diqqətimizi tam cəmlədiksə, beyninizi yandıracaq o videomuz başlasın. Zeno paradoksu deyir ki, hərəkət yoxdur. Necə yəni? Təsəvvür edək ki, A adamı B nöqtəsinə getməlidir. Lakin B-yə getməzdən əvvəlcə B-yə qədər olan məsafənin yarısını qət etməlidir. Lakin B-yə qədər olan məsafənin yarısını getməzdən əvvəl bu məsafənin 4-də 1-ini getməlidir. Sonra 4-də 1-ini getmək üçün 8-də 1-i gedilməlidir. Bu əbədi belə davam edir. Nəticədə A şəxsi sonsuz sayda hərəkət icra etməlidir. Beləliklə, həmişə qət edilməmiş bir məsafə olacaq. Nə qədər ki, gedilməmiş yol var, demək ki, hərəkət başlamamışdır. Bu paradoksda başqa bir problem də var. Hər bir ilkin məsafə intervalı yarıya bölünə bildiyi üçün qət edilməsi lazım olan xüsusi bir ilkin məsafə də yoxdur. Beləliklə, bu səyahətin ilkin başlanğıc nöqtəsi olmadığı üçün səyahət də ola bilməz. Səyahət yoxdursa, demək ki, hərəkət də yoxdur. Növbəti paradoksumuz bir filmdən alıntı olacaq. Mən danışam, siz də təxmin etməyə çalışıb şərhlərə yazın. Əsas qəhrəman qız uşaq evində olur. Uşaq evindəki bu qıza Jane adını qoyub böyüdürlər. Bir gün Jane məktəbdə Jim adlı bir oğlanla tanış olur və onlar bir-birinə aşıq olurlar. Amma sonra mübahisə edib ayrılırlar və Jane hamilədir. Uşaq dünyaya gətirir. Amma elə həmin axşam kimsə xəstəxanaya girib uşağı oğurlayır. Jane ölümcül xəstələnir və yeganə çarə kimi həkim Jane-i xilas etmək üçün onu tamamilə kişiyə çevirən əməliyyat edir. Jane Jim adını alır. Bir gün barda bir nəfərlə dava edib döyülür. Barmen onun yanına gəlib və deyir ki, bu günlərdə xoşbəxt görünmürsən, mənim zaman maşınım var, keçmişə qayıtmaq istəyirsən? Jim keçmişə gedir və orada Jane adlı bir qızla tanış olur. Aşıq olurlar. Lakin sonra ayrılırlar. Bir gün Jane-in körpəsi olduğunu öyrənir. Uşağı xəstəxanadan gizlincə oğurlayıb, zaman maşını ilə keçmişə doğru gedir və onu uşaq evinə qoyur. Sonradan vaxt keçir və bir neçə iş yerini dəyişdikdən sonra barmen olur. Bir gün o döyülən Jim-lə görüşür və onun yanına gedib deyir, bu günlərdə xoşbəxt deyilsən, məndə zaman maşını var, keçmişə getmək istəyirsən? Hə, nə oldu? Hələ videonun başındayıq, yoruldum demə. Biraz beynimizin pasını tökək. Bəhsə keçən filmimizin adı da Predestination-dır. Google-a Predestination.tr və ya RU dublyaj yazıb tam videoya baxa bilərsiniz. Bildiyim qədərilə YouTube-da yoxdur. Çox maraqlı, bir o qədər də düşündürücü bir paradoks Tesey-in gəmisi ilə bağlıdır. Mifologiyada kral Tesey öz gəmisi ilə saysız-hesabsız döyüşlər aparır və girdiyi bütün döyüşlərdə qalib ayrılır. Kritdən zəfərlə qayıdan Tesey-in gəmisi uzun müddət yadigar olaraq Afinada saxlanılır. Zaman keçir, gəmi təbii olaraq köhnəlir, aşınır. Kral bütün gəmini, əvvəlcə sükanı, sonra lövbəri və s. söküb yeni hissələr ilə dəyişir. Onun yanındakı ustalar sökülən hissələrdən daha bir gəmi düzəldirlər. Fəlsəfi paradoksa çevrilən bu hadisənin problemi isə belədir. Kralın döyüşlərdə iştirak etdiyi gəmi hansıydı? Köhnə hissələrdən yığılan yeni gəmi, yoxsa köhnə hissələri yeniləri ilə dəyişdirilən gəmi? Videonu saxlayıb biraz düşünün və fikirlərinizi şərhlərə qeyd edin. Ox paradoksu beyin yandıran paradokslar arasında xüsusi yerə malikdir. Təsəvvür edin ki, havaya bir ox atırsınız. Bu ox X zamanda Y məsafəni qət etdiyi üçün hərəkət edən kimi görünə bilər. X məsafəsini kiçik intervallara bölün. Hər birinə 1 saniyə deyin. Sonra deyə bilərsiniz ki, birinci saniyədə ox bu qədər uzağa getdi, ikinci saniyədə bu qədər uzağa getdi və s. Gəlin vaxt intervalını daha da kiçik, bir daha bölünə bilməyəcək qədər kiçik edin. Buna bir an deyək. İndi gəlin görək, bu ox bir anda nə qədər məsafə qət edəcək, tərpənməyəcək. Oxun şəklinə, yəni bir anını çəkdiyinizi təsəvvür edin. Təbii ki, şəkildə ox tərpənmir. Bəs hər an sıfır məsafə qət edən ox necə hərəkət edir? Dostlar, videomuzun bu hissəsində bir 20 saniyəli hissə xatırlatma eləyim. Bilirsiniz də, videonu bəyənib paylaşmaqdır. Altına heç olmasa bir şərh yazmağınız mənim üçün çox vacibdir ki, çəkdiyimiz bu əziyyət qarşılıqsız qalmasın. Sizin bir like-ınız olsun, şərhiniz və ya paylaşımınız daha çox insanın qarşısına çıxmasına rəvac verir videonun. Bu da daha çox insanın maariflənməsi və mənim də az çox olsa əziyyətimin qarşılığını almağımdır. Artıq 100 min abunə olmuşuq. Daha çox abunəyə çatmaq, daha keyfiyyətli işlər görməyimiz üçün bizə kofe.al saytından cüzi məbləğlərdə də olsa maddi yardım göstərə bilərsiniz. Artıq 11 dəstəyimiz var. Hamınıza sonsuz təşəkkürümü bildirirəm. Bir sonraki paradoksumuz isə bootstrap paradoksudur. Zaman maşını qurmaq istəyən insanı 25 yaşındakı gələcək özü ziyarət edir. Gələcəkdəki mənliyi ona mütləq zaman maşını icad edəcəyini söyləyir. Bu barədə narahat olmamasını xəbərdar edir. Və maşının dizaynı üçün lazım olan sxemləri ona verir.
O bu sxemləri götürür və bir müddət sonra zaman maşını ixtira edir. Zaman maşını icad edən şəxs ondan 25 yaşında səyahət etmək üçün istifadə edir. Sxemləri 25 yaşındakı özünə çatdırır və beləcə qapalı bir döngü yaranır. Sual isə belədir, sxemləri zaman maşınına kim kəşf edib? İki ən məşhur paradokslardan olan baba və fermer paradoksları haqqında bu kanalımızda geniş araşdırmamız var. Ona görə də bu videoda elə də çox qalmayacam bu mövzu üzərində, amma qısa olaraq məlumat verim. Tam videonun linklərində bu videonu açıqlama qismində yerləşdirəcəm, keçib oradan baxa bilərsiniz. Deməli, baba paradoksu deyir ki, keçmişə getmə şansınız olsa, babanızı nənənizlə tanış olmamışdan öncə öldürsəniz, nə baş verər? Beləliklə, nənə və babanız evlənməyəcək və atanız dünyaya gəlməyəcək. Dolayısıyla, siz də dünyaya gəlmirsiniz. Əgər siz doğulmamışsınızsa, bəs keçmişə gedib babanızı öldürən kimdir? Baba paradoksunun bir ucu paralel kainatlara gedir. O da bir sonraki videomuzun mövzusudur. Ona görə də kanala abunə olmağı, abunə olduqdan sonra da zınqırovu aktiv etməyi unutmayın ki, bildirimlərdən xəbərdar olasınız. Fermer paradoksu isə bu nəhəngcilikdəki kainatda tək olub-olmamağımızla bağlı bir paradoksdur. Yəni, yerdən kənarda yaşam varmı? Nə inkar edə bilirik, nə də təsdiq. İnkar edə bilmirik, çünki yoxluqlarını sübut etməmişik. Təsdiq edə bilmirik, çünki görməmişik, sübutumuz yoxdur. Gəldik ən maraqlısı sonuncu paradoksumuza. Daha doğrusu, bir sual verim tapın. İtmiş pul paradoksu. Üç gənc otelə gedir və orada bir gecə qalmaq istəyirlər. Otel sahibi cəmi 30 manat istəyir. Gənclərin hər biri 10 manatı bərabər ödəyib otaqlarına gedirlər. Otel sahibi daha sonra həmin həftə üçün etdiyi xüsusi endirimi unutduğunu anlayır və real qiymətin 30 manat yox, 25 manat olduğunu xatırlayır. Bunun üzərinə gənclərin yanına gedib artıq qalan 5 manatı geri qaytarmaq istəyir. Lakin bu 5 manatı 3-ə necə böləcəyini bilmədiyi üçün 2 manatını qoyur cibinə, yerdə qalan pulu isə hər bir gəncə 1 manat olmaqla verir. Hesablama zamanı gənclərin hər biri 10 manat əvəzinə 9 manat verdiyi üçün 3 gəncin hamısı cəmi 27 manat verib. Otel sahibinin cibində 2 manat da olur, ümumi işdə 29 manat. Ümumi məbləğ isə 30 manat olmalıydı. Bəs o 1 manat hara getdi? Şərhlər cavablarınızı açıqdır. Siz fikirləşin, mən də gedim paralel kainatlar haqqındakı videomuzu hazırlamağa. Köhnə izləyicilərimiz bilir ki, hər şənbə günü, yəni 6-cı gün axşam saat 8-də iri həcmli video paylaşırıq. Əgər məni ilk dəfə bu video ilə görürsünüzsə və yaxud da kanalımızı izləyən o 60-70% abunə olmayan izləyicilərdən birisinizsə, abunə olduqdan sonra zınqırovu aktiv etməyi unutmayın ki, video paylaşdığımızdan bildirim gəlsin. Az öncə də dediyim kimi, videonu bəyənib paylaşmağı, paradokslar və sonuncu verdiyim sual haqqında cavabınızı şərhlərdə qeyd etməyi unutmayın. Növbəti videoda görüşmək ümidi ilə. Allaha əmanət olun.